Aleyküm selam ve rahmetullah. Qardaş soruşur ki, əgər bir kəs məni təhqir edərsə, Allah subhanahu teala'nın qəzəbinə gəlməmək üçün və həmçinin həmin qardaşla İslamın mənə buyurduğu şəkil hansıdır ki, mən onunla müamilə edeyim. Hətta o insan müsəlman olsa belə, ibadət əhlində olsa belə. Qardaşlar, hər birimizə vacibdir ki, öz həyatımızı İslamın, Allahın və onun Rasulunun bizdən tələb etdiyi kimi quraq. Həyatımız kitab və sünnə düsturu üzərində qurulmalıdır, qardaşlar. Ələ fəhmi sələf, sələfin anlayışı və fəhminə görə. Onun üçün birinci müsəlmana yaraşmaz ki, öz qardaşını təhqir etsin və bu, bir çox hədislərdə varid olub ki, müsəlman öz qardaşını təhqir etməz. Müsəlman öz qardaşına zərər vuracaq, istər nəfsini olsun, istər həyatını olsun, istər yaşanışını olsun, istər malını olsun. Bunlardan heç birini etməz, qardaşlar. Muhammed sallallahu aleyhi ve sellem hədislərdə buyurur ki, müsəlman müsəlmanı təhqir etməz, müsəlman müsəlmanı təslim etməz. Və baxırsan ki, bütün əksər hədislərdə Muhammed sallallahu aleyhi ve sellem insanları tam bir şəkildə qardaş olmağa səsləyib, qardaşlar. İnsanlar bir-birini qeybət etməməsinə, bir-birini söyməməsinə, bir-birinə alçaldıcı sözlərin deməməsinə yönəldib və göstərib, qardaşlar. Bu bizim üstün olan şəriətimizdir. Və hər bir kəs də bunun çərçivəsində davranmalıdır. Hər bir kəs də öz nəfsini İslamın, şəriətin, mizan tərəzisinə uyğun qurmalıdır, qardaşlar. İkinci tərəf, əgər Allah Subhanahu Taala'nın razılığını qazanmaq istəyirsə, birinci tərəfdən olan qardaşa nəsətləsin. Qardaşa tövsiyə eləsin ki, onun elədiyi bu iş düzgün deyil. İslama, qardaşlığa heç yaraşan, istər əxlaqı olsun, istər müsəlmançılığı olsun, yaraşan işlərdən deyil, qardaş. Və bunu tərk etməyə çağırmalıdır. Və bu da bizim həyatımızdır, qardaşlar, bizim qayəmizdir. Muhammed sallallahu aleyhi və səlləm deyir ki, qardaşın zalim olsa da, qardaşın məzlum olsa da, ona kömək elə. Biz öz müsəlman qardaşlarımıza hər hallarında yardımlaşmalıyıq, qardaşlar. Hər halımızda köməkləşməliyik. Sahabələr soruşur ki, ey Allahın elçisi, qardaşımız məzlum olduğu zaman ona necə kömək edəcəyimizi bilirik. Çünki məzlumdur, zülm olunur. Zülm olunur, onun yanında duracaqsan, ona kömək edəcəksən. Kimsənin sənin qardaşına zülm etməsinə icazə verməyəcəksən. Yaxşı, biz anlamadıq. Qardaşımız zalim olduğu zaman necə kömək edək? Muhammed sallallahu aleyhi ve sellem dedi ki, qardaşı zülm etməyə icazə vermə, ona zülm etməyə icazə vermə günə. Onun üçün çalışarsan kitab və sünnə üzərində nəfsə uymadan ona nəsətləməyə. İkinci, əgər Allahın razılığını qazanmaq istəyirsənsə, onun etdiyi əməlin müqabilində qəzəblənməyəcəksən. Çünki eynən onun etdiyi şəkildə sən də eləsən, o zaman ortaya şeytan girəcək. Şeytanın olduğu yerdə Allahın rəhməti olmaz. Şeytanın olduğu yerdə qardaşlıq olmaz. Şeytanın olduğu yerdə birlik və bərabərlik olmaz, qardaş. Onun üçün müsəlman çalışmalıdır ki, şeytanın olduğu bir məclis qurmasın, şeytanın olduğu bir məclisə qurulmasına yol verməsin. Və ikinci, qardaşlar, Muhammed sallallahu aleyhi ve sellemin elədiyi vəsiyyəti yada salarsan və onunla da gedəcəksən. Allah Rasuluna bir kəs gəlib deyir ki, mənə nəsiyyət et. Muhammed sallallahu aleyhi ve sellem deyir ki, qəzəblənmə. Qəzəblənmə. Qəzəb hər bir çirkin işin əvvəli və başıdır. Çünki insan qəzəbləndiyi zaman ağlı örtülər. Dediyini bilməz, etdiyini bilməz. Və bizə düşən qardaşımıza gözəl şəkildə nəsətləmək və ona gözəl şəkildə davranmaq və onunla gözəl şəkildə münasibəti qurmaq. Və vallahi, görəsən ki, arada olan problemləri Allah Subhanahu Taala bununla qaldıracaq. Necə ki, sələflərdən çoxları olurdu ki, onları təhqir edirdilər. Və ya onları söyürdülər. Və ya onların qeybətini edirdilər. Görürdün ki, onlar həmin onları söyənə və ya onları təhqir edənə və ya onların arxasınca qeybət edib danışana hədiyyələr göndərərdilər, ətirlər verərdilər. Və bu da onların arasında olan mehribançılığa gətirib çıxardırdı, qardaşlığı qoruyurdu. Və həmçinin qardaşlar, deyilən iradlara həmçinin baxmaq lazımdır. Ola bilər ki, hansısa bir feilimizlə, hərəkətimizlə, əməlimizlə qardaşın qəlbinə və yaxud da xətrinə dəymişik. Necə ki, sələflərdən biri, qardaşlar, birinin onu haqqında pis danışdığını eşidir və onun yanına gedərək deyir ki, ey qardaşım, əgər sənin söylədiyin və dediyin bu şey məndə varsa, Allah məni bağışlasın.
Əgər sənin dediyin və söylədiyin bu şeylər məndə yoxdursa, əgər sən bunu səhv demisənsə, olmadan demisənsə, yalan demisənsə, qeybət etmisənsə, Allah o zaman səni bağışlasın. Görürsən mi, qardaşlar, sələflərin halı bu idi və bu şəkildə də yaşamağa çalışacaqsan. Birinci özü üçün, öz nəfsi üçün bağışlanma dilədi ki, ola bilsin ki, məndə xata var. Çünki bütün Adəm övladı xatakardır. İkinci, öz qardaşı üçün bağışlanma dilədi. Bu da onun nəfsində, ona qarşı danışanın nəfsində buna qarşı rəhm və mərhəmət əmələ gətirəcək və qardaşlıq aradan qalxmayacaq. Allah daha gözəl bilir.